hərbiçi ilə nişanlanan əməkdar artist Nigar Şabanova nikahdan sonra soyadını dəyişib. Xəbər zamanı xəbər verir ki, ARB telekanalında yayımlanan, həmin Zaur proqramında qonaq olan Şabanova bundan sonra soyadının Qaragözova olduğunu bildirib. Stat. Bundan sonra Nigar Qaragözovayam. İstəyirəm ki, hər kəs məni belə təqdim etsin. Statın sonu. Xanəndə toyunun şəhidlərin ili çıxdıqdan sonra baş tutacağını, qətiyyən açıq-saçıq gəlinlik geyinməyəcəyini qeyd edib.